gül dedinsin de gözlerin sen mavi. En gözüm mavi de. Bağışla sen tan. Başkasıyla səhv salmışam üzürlü say. Neyse. Eşkim məni dəli edin. Sen onsuz da seysen. Tanış olmaq olar mı sizlə? Hayır məndən əl çək. Yani o qədər çirkinəm mi deyir məndən əl çək. Sen kimsən danışırsan mənlə action action. Ben Resul Yumru Sifət Dırmıq Production. O kızın gözleri badamı badamı. O bakışlarıyla dəli edir adamı. Qəddar olmaz. Eşi bəsdi qutar. Zəng vuraram polis əmrlərə gəlib səni tutar. Məni niyə tutsunlar ki sevgi azad. Xanım oğlu gəlib ağzını çırsa. Nə çobuzsuz xanım. Sən mənim canım uzatma. Qaralır qanım hə. Səndən heç nə istəmirəm. Bir dənə nömrə yetər. Yaxşı sənlə tanış oluram 06-mı. Nəsə gedək sənlə haramı gəzək. Şəhər məsləhət. Bir arada bak WhatsApp'a.